Moralsan hadisəsi və ya Moralsan qətliamı 1944-cü ildə yüzdən çox Azərbaycanlı ziyalının 2-ci Dünya müharibəsi zamanı kommunist rejimi tərəfindən məhv edilməsi ilə nəticələnən faciədir. Bu hadisə Türk tarixində Türkün Türkə qarşı etdiyi ən böyük xəyanətlərdən biri hesab olunur. Hətta bu hadisə uzun illər boyu gizlədilməyə çalışılıb. 1944-cü ildə SSR-dəki Stalin rejimi bütün ölkə boyunca, eləcə də Azərbaycanda kommunist rejim əleyhinə kiçik bir addıma da göz yummur və bunun qarşısını alırdı. Bu təzyiqlərdən qaçan 146 Azərbaycanlı Türkiyəyə sığınmaq qərarı verir. Onlar bunun üçün Türkiyənin İğdır vilayətinin sərhəd qapısına yaxın olan Araz çayının üzərindəki Boraltan körpüsünü keçib və azadlığa qovuşmaq sevinci ilə oradakı hərbi hissəyə sığınırlar. Deyilənə görə hərbi hissədə azərbaycanlılara çox yaxşı davranırlar və qayğı ilə yanaşırlar. Bu illərdə Türkiyəyə Milli Şef ləqəbi ilə Prezident İsmət İnönü rəhbərlik edirdi. Mustafa İsmət İnönü 24 sentyabr 1884-cü ildə İzmirdə Osmanlı İmperiyasında anadan olub. İsmət İnönü Türkiyə Respublikasının 2-ci prezidenti və həmçinin 1-ci, 3-cü və 13-cü başnaziri olmuşdur. Milli Şef adı ilə tanınan İsmət İnönü Bitlisli Kürmoğulların nəslindən idi. Etnik kök olaraq isə Kürd idi. 146 nəfər Azərbaycanlının Türkiyəyə sığındığını işitən Sovet hökuməti onların dərhal SSR-yə təhvil verilməsini tələb edir. Türkiyəyə sığınan Azərbaycanlılar isə onların yenidən ruslara qaytarılma ehtimalını belə ağıllarına gətirmirdilər. Sovet hökumətindən Azərbaycanlıların qaytarılması üçün gələn tələb üzərinə Ankaraya bu barədə məlumat verilir. Ankaradan verilən cavab isə hər kəsi şoka salır. Çünki Azərbaycanlılar öz qardaşlarından belə bir cavab gələcəyini heç ehtimal belə etmirdilər. Əsirləri dərhal geri qaytarın. Bu cavab hər kəsi qorxuya və şoka salır. Bu cavabın doğru olmadığı ümidi ilə yenidən paytaxt Ankaradan cavab istəyirlər. Cavab yenə də eyni olur. Onları ölkələrinə geri qaytarın. Azərbaycanlılar isə bu cavabın qarşılığında belə deyirlər. Xahiş edirik, bizi o qəddar düşmanlara təslim etməyin. Bizi siz öldürün, öz vətənimizdə, öz bayrağımızın altında. Ankaradan göndərilən cavab dəyişməz olaraq qalır. Hərbi hissənin komandiri 146 Azərbaycanlını SSR-yə təslim etmək məcburiyyətində qalır. Ruslara təslim olmaq məcburiyyətində qalan azərbaycanlılar elə türk əsgərlərinin gözləri qarşısında sərhəddə keçən kimi güllələnirlər. Deyilənə görə hərbi hissənin komandiri sərhədin o tayında gördüklərinə dözə bilmir və intihar edir. Başqa mənbələrdə isə onun ağır psixoloji sarsıntılar keçirdiyi, ağır xəstəxanasına düşərək vəfat etdiyi qeyd olunub. Qaş şəhərinin mədəniyyət evi və kitabxanasının ilk müdürlərindən olan Təmraz Kəsəmənli, Boraltan körpüsündə törədilmiş qətliamın uzun illər boyu xalqdan gizlədildiyini deyir. Bir çox Qars sakininin Sovet əsgərlərinə təhvil verilən 146 Azərbaycan ziyalısının Boraltan körpüsündən keçərək fəryadına şahid olduğunu ifadə edən Kəsəmənli, 1944-cü ildə İsmət İnönünün əmri ilə Azəri türklərini Rus əsgərlərinə təslim edən türkiyəli zabitin psixoloji vəziyyətinin sonradan pozulduğunu və onun dəlxanada vəfat etdiyinin məlum olduğunu qeyd edib. Kəsəmənli onu da qeyd edir ki, o vaxtın Stalin rəhbərliyi altında olan SSR kommunist rejimi Türkiyəyə sığınan azərbaycanlıları təqib edərək yerlərini müəyyən etmiş və onların geri qaytarılmasını qardaş Türkiyədən tələb etmişdi. İsmət İnönü iqtidarındakı Türkiyə rəhbərliyi isə 146 Azəri türkünü heç bir tərəddüd etmədən qatara dolduraraq Qars şəhərindən Boraltan körpüsünü keçməklə ruslara təslim etmişdi. Azərbaycandan olan qardaşlarımız Qarsdan keçərkən stansiyanın kənarında evləri olan bir çox Qarslı bu faciənin şahidi olmuşlar. 146 Azərbaycan türkü Türkiyə sərhədini tək etdikləri əsnada yanlarındakı bütün qiymətli əşyaları qatarın pəncərlərindən qarşılı qardaşlarına atmış, üzərlərində yalnız bir köynək və bir şalvar saxlamışdılar. Onlar onsuz da sərhədi keçən kimi Sovet əsgərləri tərəfindən öldürüləcəklərini deyirdilər. Hətta bu hadisə ilə bağlı bir ağı da dillərdə dolaşır. Bizi siz öldürün, verməyin Rusa. Yaraşmaz bu şərəfə, sığmaz namusa. Bizi siz öldürün, verməyin Rusa. Kəsəmənli bu tarixi hadisəni ilk dəfə Qarşıdan seçilən millət vəkili Yunus Qılıza danışdığını deyib. Kəsəmənli Yunus Qılızdan bu tarixi faktı baş nazir Ərdoğana da çatdırmağı xahiş etdiyini və beləcə sözü gedən məsələnin gündəmə gəldiyini ifadə edib. Tarixçi Boraltan faciəsinin türk tarixində bir qara ləkə olduğunu xüsusi vurğulayıb. Türk jurnalist Orku Kutlu bu hadisənin tarixdə Türkün Türkə ən böyük xəyanətlərindən biri adlandırmışdır. Təmraz Kəsəmənli 1944-cü ildə baş verən ürək ağrıdan hadisənin kommunist ruslara tərəfindən işğal edilən Azərbaycanda rejimi qəbul etməyən hakimlərin, həkimlərin, mühəndislərin və müəllimlərin Türkiyəni öz doğma yurdları bilərək sığınmalarından sonra baş verdiyini ifadə etmişdir. Həmin azərbaycanlıların ölmədən öncə dedikləri ağı isə belə idi. Boraltan bir körpü aşağı keçər arazı, Yusan araz su ilə çıxmaz üzüm qarası, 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 mərhəmət fukarası, qarası, qarası, mərhəmət fukarası.
düşmən gözləyər qarşıda, önünə qatdı məni. Can alınan bazarda, qardaşım satdı məni. Dönüb səsləndim geri, mərhəmətsiz birinə. Məni siz vursaydınız bu kafirin yerinə. Ölmə göndərilən azərbaycanlılar qışqıra-qışqıra deyirdilər ki, bizi siz öldürün, verməyin Rusa. Yaraşmaz bu şərəfə, sığmaz namusa. Bizi siz öldürün, verməyin Rusa. Bizim buradan çıxartacağımız nəticə təbii ki, ümumi olaraq türkün türkə xəyanəti və ya türklərin bir-birinə qarşı nifrəti ya da düşmanlığı deyil. Çünki illər boyu daxilimizdə türkləri bir-birinə düşman etməyə çalışan qüvvələr, xəyanətkarlar hər zaman olub və yəqin ki, bundan sonra da olacaq. Biz bu tipli hadisələrin baş verməməsi üçün çalışmalıyıq. Ya da ən azından bu və ya buna bənzər hadisələr olduğu zaman bunların türk millətinin birliyinə, bərabərliyinə, qardaşlığına əngəl olmamasına diqqət etməliyik. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.